Salam əziz kanalımız izləyiciləri, hazırda mən Nizami Kino Mərkəzindəyəm. Bugün burada Baltanın 5-ci buraxılışının premierası olacaq. Qalanın bir məqsədi var. Əslində bu 5 bölümün bir hesabatıdır belə deyərlər. Yəni ki, necə qurduq, necə başladıq. Baltadan belə deyim də məşhur olmuş bir qrup daha var. Da düzdür, daha belə mahnılar vardı, amma Baltada daha çox bir nöqtəyə çıxdı. Sağ olsun bizə çox köməkdə Halk qrupu var. Bizi ilə bərabər burada. Yəni bir hesabat tədbiridir. Eyni vaxtda da bu qala gecəsinə əhəmiyyət ondan ibarət ki, insanları bir yerə yığaq, networking eləsinlər, söhbət eləsinlər. Çünki Azərbaycanda belə deyim də insanları maraqlı bir tədbirdə bir yerə yığmaq özü təqdirə layiq addımdır. Biz də istəyirik ki, bu tədbirə dəstək olaq. Sağ olsunlar sponsorlarımız, tərəfdaşlarımız hamısı bizə kömək edədilər. Biz bu tədbiri 11 gündə, 10 gündə təşkil eləmişik yəni. Gözləntilərim odur ki, hamı gülər yayırlar. Yəni, mən tək gözləntim odur. İlk dəfə olaraq Azərbaycan tarixində bir cizgi film üçün qala gecəsi olur və sizdə bizdə hamımız düşürük. Dostlarına kömək edin. Nə işə başladın? Bunlar iş çıkır, ben iş Baltanın 5-ci hissəsinin premyerası bitdi. Maraqlı idi. Ən çox bəyəndiyim oldu ki, gənc kütlə idi burada və hamı bir-birini başa düşürdü, dəstəkləyirdi. Yadda qalan oldu ki, qrup biraz həyəcanlı idi səhnədə. Görünür ki, bu qədər sayda insanın qarşısında ilk dəfə çıxış edirlər, amma iki dəfə çıxış elədilər. Gözəl oldu. Görüntüdə müəyyən məqamlar var idi ki, məncə söz-söhbətə səbəb olacaq, amma Nicatın da dediyi kimi bəzi şeylərdə, məsələlərdə senzuranı keçmək lazımdır ki, yoxsa duzu itir məsələnin. Nə dərəcədə doğrudur və yaxud da nə dərəcədə doğru deyil deyə bilmərəm, amma maraqlı idi. Tədbir ümumilikdə maraqlı idi, çünki gənc abu-havada idi. Tədbirin kütləsi gənclər idi və gənclər də bir-birinə dəstək olurdu. Mən bəyəndim. Elbə iki söz də səndir. İmrandır, Demirot Azərbaycandan. Biz istəyirik ki, İmran düzün desin. Tədbir barədə. Düzün deyil, tədbir barədə tədbir barədə deyə bilərəm ki, ümumiyyətlə hazırlıq işləri zəif idi. Yəni biz onu özümüz də gördük. Yəni burada tərif gətirmək isə düzün deyim, dinamika yoxdur 5-ci bölümdə. Yəni izləyəndə biraz adam darıxır, amma 5-ci bölümdə ki, qatdılar bu dis məsələsini bəzi populyar bloqerlərə. Hansı ki, Vaynerlərə. Vayner olsun, ümumiyyətlə heç Vaynerdə bloq ilə demək düzgün olmaz. Yəni, bəzi şəxsiyyətlərə o ki, dis atıblar, o xoşuma gəldi. O 5-ci bölüm, mən əslində gözlürdüm bu olacaq. Və bu, belə cizgi filmlərdə bu olması həqiqətən xoşuma gəlir. Çünki bu olmalıdır, bu dəngiz xarakterli bir kontentdir artıq. Yəni, bu zordur, bəyəndirəm. Amma bir məsələ var ki, mənə belə gəlir, bu görüntünün əvvəlində yəni onsuz da balta 18 plusdur. Burada da qeyd olunmalıdır, çünki o atışma ilə bağlı səhnədə yenə də narahatlıqlar olar. Əgər YouTube-da 18 plus yazmadan versələr onu, bu narahatlıqlar olar, çünki atışma səhnəsi, qan falan. Biz də animasiyadan... Mənim nə xoşum gəlir ki, sözü kəstim, onlar onu qeyd edirlər ki, bu abstrakt, absurd cizgi filmdir. Və bu da yaxşıdır ki, yəni bu disclaimer var, yəni bu kontentin disclaimer var. Və yaxşı, bəzilərinə baxsan, disclaimer yoxdur, amma ortada məhsul elə çıxır ki,
6 plusdur, gəlib uşaqlar da izləyirlər. Yəni bu düzgün deyil. Amma onlar onu xəbərdar qoyulmuşdu. Zordur, davam eləsinlər, halal oldu uşaqlara. Danışan İmran idi. Film Riyad Azərbaycan kanalından kanalına keçdi. Videonun altında qoyacağam. Abunə ola bilərsiniz. Mikrofon düşdü bu arada aşağıda. Film Riyad Azərbaycan səhifəsinə də abunə ola bilərsiniz. İmran da filmlərin icmalı ilə məşğuldur. Biraz onda daha sərtdir bu. Aqressiv formadadır. Amma o da maraqlı icmalar hazırlayır. Bugünkü tədbir haqqında fikirlərimiz bitdi. Videonu bəyəndinizsə like edin, kanala abunə olun, bildiriş düyməsini aktiv edin. Bu qədər də məncə başqa bir şey deməyə ehtiyac yoxdur. Hələlik. Sağ olun.